Sumqayıt şəhəri 42-ci məhəllə ərazisində yerləşən binalarda son vaxtlar ard-arda uğurluq halları baş verir. Fərdi və ya qrup halında şəxslər bina girişlərinə daxil olaraq boruların üzərində quraşdırılan bağlayıcı kranın ştok hissəsini bərkidən bronza qaykaları uğurluyur. Azərqaz İstehsalat Birliyinin əməkdaşları yarana biləcək hər hansı bədbəxt hadisənin qarşısını almaq məqsədi ilə ünvana baxış keçiriblər. Dərhal qabaqlayıcı tədbirlərin icrasına başlanıb. Belə ki, uğurlanan bronza qaykalar dəmir qaykalarla əvəzlənərək yerinə bərkidilib. Vaxtında tədbirlər görülməsə payız-qış mövsümü təzyiq tənzimlənməsi zamanı bu cür hallarda problemlər ortaya çıxa bilər. Faktla bağlı hüquq mühafizə orqanlarına müraciət olunub. Lakin buna baxmayaraq uğurluq halları hələ də davam edir və abonentlər üçün bu hal istənilən anda təhlükəli vəziyyət yarada bilər. Maddi ziyan məsələsi burada bizim üçün birinci yerdə qərarlaşmır. Burada önə çıxan əsas Azərqaz İstehsalat Birliyi üçün abonentlərinin həyatının təhlükəsizliyidir. Biz ona görə də bütün hüquq mühafizə orqanlarına müraciət edirik. Sumqayıt şəhərində baş verən son vaxtlar bu uğurluq hallarının qarşısının alınmasında bizə köməkliyi göstərsinlər. Söhbət ondan gedir ki, bu köməkliyi təkcə birliyimizə deyil, eyni zamanda xeyri saylı abonentin həyatının təhlükəsinin qarşısının alınmasında da böyük rol oynamış olacaq.